günlərdə Bakı Şəhər İcra Hakimiyyəti qarşısında Nizami rayonu Babək prospekti 87-də yaşayan bir qrup qaçqın və məcburi köçkünlərin keçirdiyi etiraz aksiyası barədə reportaj təqdim etmişdik. Sakinlər bildirmişdilər ki, qəzalı vəziyyətdə olan binada yaşayırlar. Bu azmış kimi binanın həyətində Yusifoğlu MMC İnşaat tərəfindən qazıntı işlərinə başlanılıb. Artıq həyatları təhlükə qarşısındadır. Dördüncü dəfədir ki, Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Hacbala Abtalıbovla görüşüb problemlərini çatdırmaq istəsələr də buna nail ola bilmirlər. Kanal 13-ün müxbiri Teymur Kərimov sakinlərin yaşadığı ünvana gedib, vəziyyətlə yerində tanış olub. Sujeti təqdim edirik. 4-5 ildir üzləşirik bu problemdən. Getdikcə çatdım düşkünə qalıb binamız. Arada müraciət eləmirik. Hamısı bizi MTK-nın üstünə atır. Bu MTK-nın üstünə atır? Bu MTK-nın üstünə atır. Nə deyirlər? Deyirlər ki, siz bizim balansımızdan çıxmışsınız, MTK-nın üstündəsiniz. Yəni, tikinti aparan MTK-dan gəlir. Tikinti yəsi bizə yaxın durmur. O nə deyir? Biz sizi tanımırıq. Deyir, gedin, deyir, icradan tələb eləyir. İcriyə də gedirik, bizi qoymurlar. Bakı Şəhər İcra Hakimiyyətinə gəlir. Bəli, bəli, Bakı İcra. Bəs bu bağlı olduğunuz məcburi köçkünlər komitəsinə müraciət eləmisiniz? Hər yerə, hər yerə. Onlar qaçqın deyirlər, onlar yerir adamlar. Onlar da qaçqınların oduna düşürlər. Onlar da qaçqının oduna. Biz uçub, biz öləcəyik, onlar da bizə görə öləcək. Ha, burada yerir adamlar da var. Yerir adamlar da var, qaçqınlar da var. Hamıya gün ağlamaq lazımdır. Cəmatı bir otağı, hərənin bir otağı var. Bəs siz yerlisiniz yoxsa məcburi köçkünsünüz? Mən qaçqınam. Məcburi köçkün kimi siz qaçqın koma müraciət eləmisiniz? Eləyiblər. Nə deyirlər? Sənədləri də var. Məcburi köçkün kimi də bizi yönləndiriblər həmin MTK-ya. Bizi də MTK köçürməlidir. Hər gün də bura göndəriblər. Həmsinlərin də sənəti var. Dokumentlə gediblər. Məcburilərin kabinetində getmişik. Yaxşı, bəs burada neçə ailə məcburi köçkündür, neçə ailə yerlidir? Burada 60 neçə nəfər qaçqındır, 52 nəfər yerlidir. Siz deyin, onu təkrarlayın. Hə, 60 nəfər qaçqındır, 50 nəfər də yerlidir. 100 ailəlik. 100 ailə yaşayır. 115 ailə. 115 ailə yaşayır. 115. Ağam Zeyd Təyyar. Siz də Ağdam məcburi köçkün. Neçə ildir burada yaşayırsınız? Qardaş, 98-ci ildə bu vəziyyətdə yaşayır. 98-dən vəziyyət bu yerdədir. Bəs bununla bağlı aidiyyət orqanlarından hansına müraciət edirsiniz? Nə qədər məktub yazmışıq, nə qədər İcra Hakimiyyətinə getmişik Bakı şəhərinin, yerli bu Nizami rayonu. Bütün yerlərə müraciət eləmişik, deyir ki, gözləyin, nə vaxtı hələ gözləyin. Elə 20 ildir gözləyin, amma vəziyyət elədi ki, dədəcək. Yəni, alladırlar da. Bəs fövqəladə hallar rəy verib ki, bu binada yaşamaq təhlükəlidir. Valla deyirib ki, hə. Havuzları sənətləri var. Gədim lent bağlamışdır. Amma tədbir görülmür. Tədbir görülmür. Bəs Bəyəxlanın vətəndaşlardan biri mənə dedi ki, buradakı bu tikinti aparan mənzil kooperativi burada tikinti apararkən binada sirkələnmə olur. Bunu... Bəli, olubdur. Bəs bu, burada işləyənlərə... Qaçmışıq hamımız çölə. İşləyənlərə demişsinizmi ki, burada vəziyyət deyilir? Ondan sonra nə vəziyyət alındı? Yatdı. Bular saxladı tikintini yoxsa? Ha, o saxladılar onu. Ha, o vururdular adboniklanla. Ha, o şey. Özləri məcbur oldu, gördü ki, uça bilər, saxladı. Bəs tikinti gedir burada. Burada o mən onu gedmədim. Amma baxmırlar da, yəni o tikinti. Baxmaq belədir ki, və binanın vəziyyətini görürsən hal-hazırda uçur. Dağılır. O da işin görür. Burada yəni kör-kör bir söz, atalar sözü var, gör-gör. Burada nə, başqa gizli nə ola bilər ki? Özdə yuxarıların xəbəri yoxdur. İndi bu aşağıqlara... Bəs bir şey soruşum, aidiyyəti qurumlardan nə istəyirsiniz mənə kömək üçün? Məsələn, mən istəyərdim ki, prezidentimiz kəş bundan xəbərdar olar. Deyirdik ki, bizim vəzifəmiz. Onun xəbəri yoxdur. Xəbəri yox, başa düşsən. O görsə ki, prezidentimiz özü görsə ki, biz bu vəziyyətdə yaşayırıq. Bir gün saxlamaz bizi burada. Prostu ona çatdı. Bizim əlimizdə akt da var, sərəncam da var ki, bu günlərin prezidentdən təcili köçülməlidir. Cənab prezidentdən çox razıyam. Ancaq o müəyyən strukturlar var, onlar maraqlanmır. Bu yaxınlarda qalır. Cənab prezidentimiz özü televizorda çıxış elədi və dedi ki, 5 ilə qədər bu vəziyyətdə olan binaların hamısı sökülsün. Nə zaman çıxış elədi? Bu, onlar da bir harisa 10-15 gün zaten olan göstərildi. Amma bizim binanı heç göstərən də yoxdur, baxan da yoxdur. Ona görə bizim binamız sahibkar tərəfindən alınır, sahibkara göndər. Binanın üstündən danışmayaq, hələ gəlin içində baxın. Oğlum, içində bizim uşaqlarımız nə vəziyyətdə yaşayır? Körpə uşaqlarımız var, nə vəziyyətdə yaşayır?
qorxa-qorxa tərpənir ki, açdı, düşdü, yanından keçdi, uşağın başına nəsə düşəcək. Burada çox təhlükəlidir yaşamaq. Bu yaşayışın, yəni şəhərin mərkəzidir də belə baxanda. Mərkəzdə bu boyda insan bu vəziyyətdə yaşayır. Bu icra hakimiyyəti, aidiyyəti orqanlar niyə baxmırlar, niyə maraqlanmırlar? Hər yerə də yazmışıq, demişik də, heç maraqlanan da yoxdur. Bax, tikinti gedir. O tikinti şirkəti tikintini aparır. O fikirləşir ki, burada itki olmayacaq. O, o məsuliyyəti daşıyır. O ancaq pul qazanmaq. Qazanmaq üçün eləyir. Bəs bir şey soruşum. Bu tikinti firması bu binanı alıbdır yoxsa almıb? Alıb, amma heç nə yoxdur. Gözlədə gözlə cəmatı səhər 5 gün, 10 gün, 10 gün bir də baxacaq 10 il oldu. Hə, köçürülmə həyata keçirilmir. Qeyd edək ki, həmişə olduğu kimi qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.